İkinci Qarabağ müharibəsi dövründə Gəncə şəhərinin Ermənistan silahlı qüvvələri tərəfindən 5-ci dəfə raket hücumuna məruz qalmasından da 2 il ötür. 2020-ci il oktyabrın 17-sində gecə saat 1 radələrində düşmən növbəti dəfə xain və qəddarcasına cəhbə zonasından kənarda yerləşən Azərbaycanın ikinci böyük şəhərinin mərkəzini balistik raketlərlə atəşə tutub. Hücum zamanı ərazidəki yaşayış evləri tamamilə dağılıb, sakinlər dağıntılar altında qalıb. Nəticədə 15 nəfər həlak olub, 79-dan artıq şəxs yaralanıb, çoxsaylı mülki infrastruktur obyektlərinə, nəqliyyat vasitələrinə küllü miqdarda ziyan dəyib. Şəhid olanlar və xəsarət alanlar arasında azyaşlı qadın və qocalar da olub.